Salam. Bu gün sizinlə yeni video izahımız Nərgiz Nəzəfdə. Sınaq 11-nin izahıdır 250 sınaq toplusundan. Aha, gələməzən rəngini dəyişəy və başlayaq. E, cümlələrlə tapmaq maraqlı hissələrdən biridir, e, passive voice-un cümlələrlə tapılması. It is interesting to drive a motorbike e, it is mənasını verir burada, yəni it is-in qısaldılmış formasıdır. Qeyd edelim bura it is. Deməli, bir buna görə yanlışdır passive voice deyil. Ümumiyyətlə şi apostrofes, ya apostrofesina əvəzliklərə qoşulmuş bu apostrofeslər gəlih hal göstərmir, izin qısalmış formasını göstərir. Ona görə bir yanlışdır, ikidə yanlışdır. E, demək ki, ship sözü cəmənərkən isə qəbul etmir. Zaten ship kimi qalsa biz bilərik ki, yəni təsəvvür eləyə bilərik ki, o cəm də ola bilər. Nəzərətdən, çünki həm tək, həm də cəm olan isimdir. E, sonra baxırıq 4 yanlışdır. Çünki at the brown Bu artiklı görən kimi bilirəm. Ondan sonra gələn xüsusi isim cəm də olmalıdır, təkdədir, yanlışdır. E-dən sonra tək sim gəlməlidir, çünki təkdir. Cavabımız E variantı doğrudur. E, baxaq, 2-də e, deyir düzgün variantı seçin. A variantı qalsın. E, to be going to Yəni is going to-du ona görə olmaz. D-dən sonra səmisin gəlməli idi, təkdə də olmaz. Parents and children's nə yanlışdır? Children's-i qəbul eləyə bilməz. Zaten cəmdədir. Bu there is there are tipli cümlələrdə, there is mənasını verdiyinə görə qısalmış forması da ona görə yanlışdır. Amma baxaq A variantına. Mənim qardaşımın dostları idmana getdilər. Dedilər. E, buna görə nə olur? Mənim qardaşımın dostları A variantı doğru olur. Baxırıq, women sözü s qəbul edərək cəmlənmir. Zaten women sözü cəm dədir. S qəbul eləyə bilməz. Yesədə sözü tomorrow today sözü cəmlənmir, cəmlənib yanlışdır. H ha, C variantı doğrudur, qalsın. D variantı niyə olmaz? Çünki apostrofdən sonra yenə yəni, tərcümə eləyək, yaxşı. Deyir ki, my grandfather is 75 years old. Yəni mənim babamın 75 yaşı var izmə, səndə ona görə olmaz. Eee, you been gəlib, nolar? has been sent this uh, afternoon. Yəni sənin məktubların bu günorta göndərilib. Məcəllə. Buna görə A variantı deyil. Cavab C variantıdır. 4-cüyə baxırıq dedi ə, əvəzliklərə birləşmiş iz mənasını verir. It is, she is, he is qısaldılmışı, qısaldılmış forması nə oxşuyur? Passive voice-a, passive case oxşuyur. Voice nə idi? Amma son növbə getdi. B variantı doğrudur, çünki children doğru cəm cümlənə deyəndə apostrof əskablı edib, children cəmdir, zaten əskablı eləmiyib belə, yenə doğrudur. C variantında əvəzli gəlib They that Agatha Christie is my favorite writer. Yəni deyir ki, Agatha Christie sevimli yazarımdır. Olmaz. İz mənasında. My brother is worked at the bank for a year. E, is is worked yox, has worked. Yəni mənim 1 e, illik işləyib qardaşım bankda has mənasını verdiyinə görə olmaz. Tomorrow sözü cümlələnməz, ona görə yanlışdır. Cavabımız oldu nə? B variantı. 5-ci olarmı? Olar, çünki olar. first təkdədir. Vahidli bilirik ki, burada da cümlənməyib, doğrudur 1. 2. Today, tomorrow sözləri cümlələnməz. Got gəlib yanlışdır. Has got mənasını verir. D variantı ə, doğrudur. Deyir ki, Susan's grand father, yəni grandmother, yəni Susan'ın nənəsi işləyir, nə harda xəstəxanadadır. 4 buna görə doğrudur. İndi demişik ki, əvəzliklərə qoşulmurlar. Yəni bu da sual əvəzliyi, düzdürmü? Ona qoşulanlar where is mənasını verir. Where is the nearest ə, train station? Yəni ən yaxın ə, qatar stansiyası hardadır? is mənasını verir. 5 olmaz. 1 4 doğrudur. Let apostrophe s let us mənasını verir. Qısaldılmış olmasıda buna görə yanlışdır. Earth zəmlənməyib, doğru iyyəlik hal qəbul edib, düzdür? Ee, Has been mənasını verir. Ona görə olmaz. Has got mənasını verir. Ona görə olmaz. To-dan sonra cəm isim gəlməlidir. Cəm də doğrudur. 2 5 2 idi mi? Bəli, 2 5 E yə variantı. 6-ya baxırıq bir dənə felimiz var. Apostrofdən sonra ikinci fel olsu idi digərdi onlar, amma olmaz ona görə. Baxırıq, to deyicəmləni bir yanlışdır. Women sözü s ilə cəmlənmir. Zaten zəmdir. Already gəlibsə has Uh, already finished her breakfast mənasını verir. Desandı cəmlənməyib, doğru yeyəlik aldı. D variantı. My friend's mother is a babysitter. Uh, mənim dostumun anası dayıdır. Deməli yeyəlik aldı. A variantı doğrudur. B nəyə e, yanlışdır? Already var. Yen burada has already started olub, ona görə yanlışdır. To be going to'dur, yəni is mənasını verir olmaz. Let asın qısaldılmış formasıdır. She is in qısaldılmış forması. Deməli burada da ona görə olmaz. 9-da today cümlənə bilməz, yanlışdır. Bir dənə felimiz var apostrofasdan sonra buna görə əsl ola bilməz, zaman göstəricisidir. Let usdı, were gəlib. Mike is where found of ə wasting article-larıis olmalıdı. Burada deyir ki, nə C variant doğrudur, cəmlənməyib, çünki vahidlik bildirən isim doğru yəliyi qəbul edib, yəliy hal qəbul edib. Deyir ki, günəşin işığı yayıldı, nə tağların ətrafına. <tuh> demək ki 10-cu suala baxırıq. 10-cu sualda yenə də passive voice istirir, düzgün cümlə istəyir bizdən. Bin gəlib ona görə has been mənasını verir. Women's team, yəni qadınların komandası yarışı qazandı mənasıdır. Deməli B doğrudur. Zen you must to be going to deməkdir. Apostroves burada gəlik hal deyil, let asılmış hal almış formasıdır. To be fond of ona görə də olmaz. Yəni isdir. Isin qızılmış formasıdır. Bidiyəndə we are, was, were, has, have bunlar aid right, təbii ki. E, deməli baxaq. To gəlib, 2 buna görə yanlışdır. Is to uh, he would carry alone O'Malley. Burdan məsələn 5 yanlışdır. Məsələn T apostrofis, G apostrofis ayrı-ayrılıqda dursa, isminiz cəm də olmalıdı, amma tək də olmaz. E, she is trying getə job in New York. O, yəni çalışır, əldə etməyi, New Yorkda iş əldə etməyi. Deməli, bizim cavabımız 1.3-dür. 12 yenə yəni, düzləri istəyir. Misterdən sonra tək olmalı idi. Tək olmalı idi cəmdədir. Ona görə olmalı olmaz. Apostrofdən sonra yalnız bilisim var. Yenə yəni, cümlənin başqa bir yerində e, daha doğru fel görmürük. Feldə məsəl etmişdim. Ənəndən sonra təksim gəlməlidir. Cəmdə olmaz. Deməli cavabımız 4-5-dir. İstədik. Normal cümlə e, cümlənməyib. Normal yiyəlik e, haldadır. Yenə yəni, düzlüyün qaydadır. My friends parents live in the village. Mənim dostumun valideynləri kənddə yaşayır. 4-5-də doğrudur. Tərcüməyə də əsas mistrdan sonra tək gəlməlidir, cəm də olması ki, bizdən düzgün variant istəyir. Urs təkdə olmalıdı ki, təkdə də doğrudur. She has got ona görə olmaz ki, çünki mənim başqa bir yerində də yoxdur. It is only, aha, baxaq, baxaq. Da biz it iz olmaya bilər, doğrudur. Amma ki, t'dən sonra cəmsin, düzgün iyyəlik hal. 4 doğrudur. The teachers nə? has given us a tough homework. Məldim bizə çoxlu ev tapşırığı verib. Deməli 5 olmaz. Hasin qalmış bunu. 2 4. 2 4 cavab E variantı. 14-cü sualda F-dən sonra cəm simgə gəlməlidir. A sözü təkdədir. He has got a letter olmalı idi. Ona görə yanlışdır. Uh, this experience is very easy for my students. Fərqə gəlibsə yəliyal sayılmaz. Uh, həmçinin Üsündən sonra əvəzlikdə gəlibsə sayılmaz. Julia is my favorite actress. Angellə Julia deyir ki, mənim ə, sevimli aktrisamdır. Z-dən sonra gələn xüsusi simcəm də olmalıdı, cümlədə də doğrudur. To be fond of funksal dılmış formasıdır, yanlışdır. Tomorrow-dan sonra cümlələnə bilməz. Today tomorrow sweater will be Brian's son. Sabahın havası quru və günəşli olacaq. Deməli ki, doğrudur. Cümlələnmiyib həmdə. D-dən sonra cəm sim gəlməyəli. Sərfdir. My brother is at the airport right now. Mənim qardaşım indi airportdadır deyir. Ona görə yanlışdır. E variantı to be going to do-na do görə yanlışdır. 16-ya baxırıq. My neighbor is going to buy new house. E, yəni mənim qonşum yeni ev almağı planlaşdırır. Bu mənasındadır. Amma is going to be going to is going to olduğuna görə olmaz. The Jackson əskabla eləməliydi, cümləməliydi zə article var əvvəlində. Today's computers much smaller deyir ki, bu günün kompüterləri çox daha e, balacadır. Deməli ki Düzdür, deyəcəm mən B və cə C variantı doğrudur. San cümləni fahi dil bildirir, cümlə verməz. Children sözü cəmdir, birdə esqabləyib cümlələnməz. Buna görə yanlışdır. 17-ci sualda. Children sözü normal apostrof s-n düzəlib. Children's clothes are in the wardrobe. Demək ki, uşaqların paltarlarından söhbət gedir. Deməli bir doğrudur. Prince is finished the course this December has finished adursun. Demək Prince bu dekabr kursu bitirib. Deməli ki, yanlışdır, həzmənəsidir. Sportsmen cümlədə dress qəbul eləyə bilməz. Is where found of watching cartoons olduğuna görə, yəni ver gəldik digərlik hal sayılmadığına görə 4 yanlışdır. Demon, yəni normaldır. Yəni apostrof istifadə eləmirəm, çünki vahidlik bildirir, isə man cümlənə bilməz bu qaydaları dəfələrlə təkrar eləmişik. 1 5 deməli ki, D variantıdır həm e, cat has already run come aldı çünki o artıq gəlirsə gəlik hesab edilməz at my granny doğrudur bu birləşmədir arrival deyir ki Ameliyanın gəlişi e, tamamilə gözlənilməz idi gəliş mənasındadır. Özündən sonra ism gəlib ki, üç doğrudur. That girl has never played football. Bu qız, yəni heç vaxt futbol oynamayıb. Ona görə yanlışdır. Has mənasını verir. Deddən sonra cəm xüsusi ism gəlməlidir. 2, 3 cavab A variantıdır. 19-cu sual. Molly and Sandra e, birində s varsa, deməli bu ortaqdır. Amma hands siz ortaq ola bilərmi? Xeyr. Yəni cəbətən üzvləri ümumi olmaq olmaz. Buna görə A variantı yanlışdır. To be qeyd qutu mənasını verir, yenə yəni, isdə ona görə olmaz. My friend has never been late for school. Yəni mənim dostum heç vaxt məktəbə gecikməyib. E, Deməli C variantı buna görə yanlışdır, az mənasını verir. David m e, David və Maryam Məryəmin ortaq bir evi ola bilər və təkdir. D variantı doğrudur children belə cümlənmir, zətn cəm dəsk qəbul edə bilməz. Sonra 20-ci suala baxırıq. Düzgün passive voice istəyir yenə də bizdən. Afterdan sonra she has 5 years experience as a teacher doğrudur. Afterdən sonra cəm sim gəlməlidir. Cəm də cəmdi, A variantı doğrudur. O biri variantlar niyə olmaz? B variantı let as mənasını verir, ona görə olmaz. The train is leaving the station soon <coughs> Yəni burada is davam edəcək zaman mənasını verir. Ona görə olmaz. There is a big supermarket in our street olur, çünki apostrofdən sonra artikl gələrsə demək ki, yiyəlik hesab edilməz. Və ya hətta belə də baxa bilərik. Bu formanı görəndə z bu z <coughs> isin qısaldılmış formasıdır. Və ya hətta z-dən sonra gələn isim xüsusi isim cəm də olmalıdır. Ona görə bu yanlıştır. Cəhmis dediyimiz kimi A variantı olur.